Yolumuzu ilk olarak Bilvan kent məntəqəsini saldıq. Məntəqənin bərbad görkəmi içərisindən də xəbər verirdi. Bəli, yanılmamışdıq. İnsanların müalicə almaq üçün üst tutmalı olduqları tibb məntəqəsinin belə demək mümkündürsə, özünün müalicəyə ihtiyacı var. 32 il əvvəl kənd xəstəxanası kimi istifadəyə verilən binanın 21 otağının yalnız 5-ində tibbi xidmət göstərilir. Ona da ki, xidmət demək mümkündürsə. Onlardan da bir otağı ümumiləşdirilmiş otaq olaraq, yəni məcburiyyət qarşısında digər otaqlarda şəraitsizlik olduqca pis vəziyyətdə olduğundan bu otaq həm təcili yardım, həm peyvənd otağı, həm də hamilə qadınlara xidmət otağı kimi istifadə olunur. Bu tibb məntəqəsinə sağlamlıq məkanı deyib gələnlər təkcə Vilvanlılar deyil. Ətrafdakı 13 kəndin sakinləri də müasir tibbi avadanlıqları olmayan qəzalı tibb məntəqəsinin həkimlərinə müraciət edirlər. Bura xəstə gəlir, belədir, sağalmaya. O toz torpaqda üçülüb belə, o adam xəstə sağalar, sağalmaz. Şərait yoxdur da, yaxşı bir şəraiti yoxdur buranın. Cəmaat gəlir, baxır, bu pis gündədir də. Vaxtı ilə xəstələrə yaxşı səhiyyə xidməti göstərilən bu palata isə indi ilanların, siçovolların məskəninə çevrilib, hər yan ovulub tökülür, kərpiclər uçuq-uçuq, sökük-sökük, demək olar ki, tam bərbat vəziyyətdə. Məntəqədə çalışan işçilər də mövcud durumdan razı deyirlər. Səhiyyə təşkili həkimlər və personal tərəfindən pis deyil, amma ki, binanın yararsızlığı bizə böyük bir maneə törədir. İlkin yardım üçün bizim lazımlı təmiz sarğı otağımız yox. Bir neçə dəfə daxili imkanlar hesabına biz lazımı təmirlər etmişik. Viyan kənd həkim məntəqəsində də durum oxşardır. 50 ildən çoxdur ki, istifadə edilən binada indiyədək əsaslı təmir işləri aparılmayıb. Tibb məntəqəsinə gəlmişəm, diş həkiminə. Diş həkimi çox gözəl həkimdir, amma burada şərait yoxdur. Bir şey olanda istəyirsən ki, yaxındır, bura gələsən, şəhər uzaq olduğuna görə. Amma ki, burada şərait yoxdur, çox köhnədir bura. Viyan kənd tibb məntəqəsi 3000 nəfərdən çox sakinə xidmət edir. Necəsi isə binanın görkəmindən, tibbi avadanlıqlardan bəllidir. Məcburiyyət qarşısında qalaraq yaxınlıqdakı məktəbdən belə su xətti çəkilib, amma indi də məktəb tətil olduğuna görə, yəni işləmədiklərinə görə göründüyü kimi yəni su bağlanıb da su gəlmir, məcburiyyət qarşısında qalıb məhəllələrdən, qonşulardan belə vedrələrdə su gətirərək istifadə edirlər. Çox xidmət alırıq, ancaq vəziyyət çox pisdir, hacanlar zağırlıdır. Qorxa-qorxa girir bura, indi dağlar bayaq dağlar. Qəzalı tibb məsələlərinin aqibəti ilə bağlı ünvanladığımız suallara təbibdən verilən cavab isə belə oldu. Hazırda 63 rayonda 812 kənd tibb məntəqəsi fəaliyyət göstərir və bu tibb məntəqələrin bir qisminin əsaslı təmirə ehtiyacı var. Məntəqələrin təmiri və tikintisi üçün aidiyyatı üzrə müraciət olunub. Qeyd edək ki, Lənkəranda 7 ailə sağlamlıq mərkəzi, 30 həkim məntəqəsi, 34 tibb məntəqəsi olmaqla 71 səhiyyə müəssisəsi fəaliyyət göstərir. Onlardan 28 həkim məntəqəsinin, 4 ailə sağlamlıq mərkəzinin, tibb məntəqələrinin isə hamısının binası qəzalı vəziyyətdədir və ya müasir tələblərə cavab vermir. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habil qızı, ASTV Xəbər.